toka verilibdi soyundurularaq. Əli qolu bağlanıb qarının üzərinə yük qoyulub. Bizim vəkil deyir, mən bu Mirzəfədə işləyən belə bir işgəncə faktidir. İlkin Süleymanova elə işgəncələr verilmişdi ki, polislər özləri də onun Bakıya sağ gedib çatmasına inanmırdılar. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı azyaşlı Nərmin Quliyevanın qətlində ittiham edilən İlkin Süleymanovun qardaşı Adil Süleymanov deyib. Adil Süleymanov İlkinə 4 gün dayanmadan gecə-gündüz işgəncə verildiyini deyib. İşgəncə faktından bağlı deyim sizə. İşgəncə faktından bağlı ilk məlumatı biz təkcə apellyasiya məhkəməsində eşitmədik. Siz də bilirsiniz ki, biz artıq Tovuz rayon polis şöbəsində də çox vicdanlı, çox həqiqətən də sözün həqiqi mənasında dürüst insanlar çoxdur. Onlar bizə, inan Allaha, bizə məlumat verdilər ki, gəl, deyə çatdırdılar ki, ilkin elə vəziyyətdədir ki, onu elə vəziyyətdə maşına mindirdilər ki, yəni ilkin Bakı Kürdaxana göndərilər, çox çətin ki, sağ çıxa, yəni o vəziyyətdə getdi. Yəni, ağla sığmayacaq. İşgəncələri, bəli, biz məlumat aldıq. İşgəncələr bu işgəncələr olub, aldığımız məlumatlar. Biz rayonda da, and olsun Allaha, biz rayonda da ilkin gəlməmiş, ilkin yola salandan sonra biz apellyasiya məhkəməsinə qədər bunu eşitmişdik. Toka verilibdi soyundurularaq. Əli qolu bağlanıb qarının üzərinə yük qoyulub. Bizim vəkil deyir, mən bu Mirzəfədə işləyən belə bir işgəncə faktidir. Başına dəmir qazan keçirilərək o qazana möhkəm şəkildə dəmir alətlə döyülübdür. 4 gün yatmayan insan acsuz altından onuna qədər yatmağa da qoymayıblar. Apardığımız yemək qardaşımına yemək taparıb onda verməyiblər. Yəni 4 gün orada işgəncəyə zülmə məruz qalıb, o psixoloji dalınla da bu işgəncələr verilib. Yəni bu şəkildə döyülmək də ki, artıq bu çox ciddi şəkildə döyülüb və bədəndəki yaralar göstərilib. Yəni bunu biz vəkillər həmin məhkəmənin iclası gedə-gedə, məhkəmənin qərarına da düşüb o. Zabil müəllim, xatırladığım qədər Zabil müəllim vəsadət verir, məhkəmənin içində də düşüb o, birinci apellyasiya məhkəməsində. Məhkəmədən video çəkiliklə yerində ilkinin bədəndəki xəsarətin hansı şəraitdə alınmasıyla bağlı vəsadət verib, ekspertiza aparılsın. Təmin olunmadı, çünki o, dedi, o da ümumiyyətlə təmin oldu. Ondan sonra biz dedik ki, bəs, əgər o deməsləri, o birinci prokurorun birinci müavini Rüstəm Müslov tərəfindən güya araşdırıldı və işgəncə faktı təsdiqini tapmadı. Kimlərdən araşdırılıb? Rayonda onu döyən polislərdən gedib, şahid kimi. Elə bir şey olub, olmayıb. Bu aydın məsələdir ki, burada bir mənalı olaraq həmin polis deməyəcək ki, mən onu döymüşdüm, işgəncə vermişdim. Və ilkinlə də bağlı, o şahidlərin ilkin doğru həmin sifətləri ilkin tanıyır. Tanımaq üçün biz vəsadət verdik. O, həmin insanlar gətirilməyib. İlkin onların adlarını bilmir kimlərdir. 4 nəfər, xüsusən 4 nəfər olub, 4 nəfər. Onların üzlərini xatırlayıram deyil ki, mən.